Gəncədə 662 nəfər heyvan dişləyib. Bu ilin ötən ilin göstəricisini 123 fakt qabaqlayır. Çoxdur yəni. Sakinlərdən 562 nəfər itin, 76 nəfər pişiyin, 1 nəfər at və digər gəmiricilərin hücumuna məruz qalıb. Yeni Gəncə qəsəbəsinin həyətində məni it dişlədi. Mən də gəldim, ilk yardımım burada elətdirdim. Gəncədə yalnız 2 saylı poliklinikadakı zədələmə məntəqəsində heyvan dişləyənlər peyvənd olunur. Quduzluq əleyhinə peyvənd yaralılara nə qədər tez vurularsa, nəticə effektiv olar. Bu səbəbdən məntəqə fasiləsiz olaraq vətəndaşların xidmətindədir. Hazırda şəhərin kənar hissələrində, avtozavod tərəfdə, Seviş qəsəbəsi tərəfdə sahibsiz heyvanlar çoxdur. Heyvan dişləyərkən ilk növbədə həmən nahiyə paltar sabunla yuyulmalıdır. Yara təmizlənilir, ilk tibbi yardım göstərilir və quduzluq əleyhinə vaksin və tetanus əleyhinə anataksin vurulur. Xəstə gəldiyi günü. 3 gündən sonra, 7 gündən sonra. Əgər itin yeri məlum olursa. Yox, itin yeri məlum olmursa, onda bu vaksinin sayı 6-ya çatdırılır. Gəldiyi gün 3 gündən sonra 7, 14, 30 və revaksinasiya 90 günündə. Peyvəndləri öz başına dayandırmaq və fasilə vermək bədəndə quduzluğa qarşı müqavimətin yaranmasını zəiflədir. Bütün əhali bilməlidir ki, burdan it dişləməsi, pişik dişləməsi, məlum, nə məlum varsa, mütləq zədələmə məntəqəsindən müraciət etməlidir. Quduzluq xəstəliyi əsasən mərkəzi sinir sistemini zədələyir. Nəticədə qıcı olma və təngi nəfəslik yaranır. Boğulma isə ölümə səbəb olur. Gəncədə il ərzində heyvan dişləməsindən ölüm faktı qeydə alınmayıb. Fərid Mehdizadə, Elnur Vahidoğlu, Ceyhun Elbürüsoğlu, Gəncə.